Salam Elmin bəy. Salam. Sizcə insanların nəyə görə teatra marağı yoxdur? Bu ümumiyyətlə bilirsiniz, biraz belə deyim ki, həm çox yaxşı sualdır, həm də çox şablon artıq bu sual çürüdü Azərbaycanda. Bu sualı çürütdülər bütün teatrşünaslar, bu sualı jurnalistlər çürütdülər. Amma sual çürüsə də bu sualın həlli hələ də tapılmadı Azərbaycanda. Təsəvvür edin ki, Azərbaycanda teatra marağı artırmaqdan çox teatr nümayəndələrinin, teatrşünaslar və jurnalistlər hamısı bir yerdə bu məsələ niyə belədir sualını verdilər və bu məsələ niyə belədir danışdılar. İllərləndir, 20 ildir ki, hamı bu sualı verir ki, niyə teatra maraq yoxdur və teatr adamları da hamısı cavab verir ki, bilirsiniz, buna görə maraq yoxdur, buna görə maraq yoxdur, ona görə maraq yoxdur. Amma bir dənə nəsə eləmədilər ki, ümumiyyətlə fikirləşmədilər ki, bəlkə nəsə eləyək ki, teatra maraq yaransınlar. Bunu heç bir belə deyim ki, fikirləşən olmadı. Nə bizim dövlət hökumətimiz, nə Mədəniyyət Nazirliyimiz bunu köklü olaraq fikirləşmədilər. Həmişə qoyuldu, həmişə qanunlar çıxdı, nə bilim, fərmanlar verildi və yaxud da tədbirlər keçirildi, kampaniyalar oldu. Amma bunlar havada olan, belə deyim ki, içi boş, amma vizual görüntü xarakteri daşıyan bir şeylər oldu. Və illərlə danışdılar ki, bu problem, əgər bu problemin həllini bilirdilərsə, onda niyə eləmirdilər illərdir ki, bu teatr məsələsinin, teatra marağı niyə artırmırdılar? Günahkar öz teatr adamlarıdır. Ən birinci başlıca günahkar biz özümüzük. Ən başlıca biz günahkar ona görə ki, biz səhnədə lütbə bədən görəndə biz qorxduq, biz cəmiyyət olaraq qorxduq, teatr adamları təlaşa düşdülər, hamısı qoca yaşlı aktyorlar əsməyə başladılar ki, nədir, dağıldı. Tamaşaçı niyə gəlmir? Ona görə gəlmir ki, biz səmimi deyilik. Yəni, biz deyəndə ümumi nəzərdə tuturam, teatr adamlarını nə vaxt ki, tamaşaçını aldatdılar, ona görə də tamaşaçı gəlməməyə başladı. Yəni, özləri bunu elədilər, özləri aldatmağa başladılar, özləri çürümüş adət ənənələrini, köhnə teatr təfəkkürü ilə yaşadılar. Heç vaxt yeni bizim milli teatr demək olar ki, yoxdur. Yəni, bizim hansısa bir ənənəvi bir teatr olardı, hansısa bir özümüzün formamız olardı. Yəni, hər hansı bir yəni, Rusların, Avropanın ənənəsi yox, bir Azərbaycan milli. Bu musiqidə oldu bizim ənənəmiz, musiqidə böyük bir musiqi tariximiz var. Amma gəlin görək, teatr bizdə necə olubdur? Yəni, gəliblər müəyyən etap olub ki, biraz adam gəlibdi tamaşaçı, amma köklü olaraq yoxdur demək olar ki. Və ona görə oldu ki, aldatmağa başladıq tamaşaçını. Və ən vacibi də oldu ki, teatrlar tamaşaçını tupo yerinə qoymağa başladılar ki, və onlar fikirləşdilər ki, tamaşaçı başa düşmür, hər şeyi açmaq lazımdır tamaşaçının qabağına elə bil ki, mən neyini edirəm, olduğu kimi detallı göstərmək lazımdır. Və məhz buna görə tamaşaçı artıq gəlmədi. Gəlmədi və bu illərlə azalmağa başladı, illərlə azaldı, azaldı, azaldı. Ümumiyyətlə, teatr deyəndə, tamaşaçılarda, məsələn, mən çox insanda görmüşəm ki, gedək tamaşaya baxaq, ya gedək teatra baxaq. Məsələn, mən adını yaratmamışdan əvvəl demişəm neçə dostlarıma. Dostlar dedilər, teatr ayda tamaşa, maraqsız gəlib olaraq. Bu maraqsızlığı mən eləməmişdim. Yəni, mən hələ teatr yaratmamışdan qabaq deyirəm sizə. 6 il qabağı nəzərdə tuturam, 2011-12-ci, 10-cu illərdir. Onda mən deyəndə ki, gedəyin tamaşaya baxın, hamı deyirdi ki, tamaşa, teatr, yəni, maraqsız, gedək, məsələn, pivə içək, gedək şaurmaya, nə bilim, gedək hara, yemək yeməyə. Bu maraqsızlığı yaratdılar teatrda və bu maraqsızlığı yaradandan sonra əlbəttə tamaşaçı gəlməyəcək. Teatrda canlılığı olmalıdır, çünki bu
canlı sənətdir. Fərqlilik olmalıdır, yenilik olmalıdır, dəyişir, zaman dəyişir. 21-ci əsr bizim aktyorlar dava edirlər ki, Ado teatrında yarı çılpaq səhnə var və yaxud da unitazı qoyublar səhnəyə, səhnə mundarlandı filan və yaxud da niyə pampersdən çıxmışdılar. Yəni, bunu müzakirə edirlər. Yəni, siz birinci müzakirə axtarın görək, niyə gəlmədi tamaşaçı, niyə siz tamaşaçını aldatdınız, niyə ümumiyyətlə solğun, boz rəngli bir teatra çevirdiniz. Ado eləmişdi bu teatr neçə illərdir ki, bu 20 ildir siz sönmüşsünüz, yoxsuz, boz mühitə çevrilmişsiniz, onda ki, biz yox idik. Onda. Yəni, bütün problemlərin kökü deməli bizdədir də, bizim üstümüzə atmaqda deyil. Siz özünüz aldatdınız, siz özünüz tamaşaçını o yerə qoydunuz ki, o gəlmədi və tamaşaçı düz eləyir, gəlmir. Sizcə insanlarda teatra maraq yaratmaq üçün nə etmək lazımdır? Əslində, mən bu suala haradasa birinci sualda cavab verdim ki, nə oldu, tamaşaçını aldatdılar, nə oldu, tamaşaçını elə düşündülər ki, tamaşaçı heç nə başa düşmür, heç nə başa düşmürsə biz hər şeyi ona açıqlamalıyıq. Və burada əslində, misal, Adonun Ado bir ideolojik teatrdır, onun ideyası var və bəzən mənim özümdən soruşurlar ki, siz neyiniyirsiniz də, onun hansı bir sirri var ki, sizdə hansısa bir sir var, onu bizə verin. Yəni, bu nə olan şeydir ki, yəni, sizdə gəlir bilet alır tamaşaçı, maraqdasız, diqqətdəsiz, amma başqa teatrlar belə deyil də. Hətta başqa teatr adamları da mənə deyiblər ki, bəs bunun sirri nədədir? Mən deyirəm, əslində burada sir yoxdur, bəlkə də varsa. Bu çox sadədir bizim ideya, çox sadədir. Biz tamaşaçını aldatmamalıyıq, biz səmimi olmalıyıq. Bizim dekorasiya olmaya bilər, bizim pulumuz olmaya bilər, bəzən məkanımız olmayıbdır. Ya pis məkanda olmuşuq, biraz sonra yaxşı məkanda olmuşuq. Bunlar o qədər də önəmli deyil. Mən həmişə aktyorlarla danışanda deyirəm ki, biz sadəcə səmimi olmalıyıq, biz sadəcə olaraq gördüyümüz işlərə ürək qoymalıyıq və bu tamaşaçı görür bunu. Yəni, biz tamaşaçını aldatmamalıyıq. Dediyim məsələlər, tamaşaçını aldatmasan, tamaşaçını tupo yerinə qoymasan, onda yenilik eləsən və sən nə göstərdiyini göstərsən. Bu, əslində, çox sadə və çox çətindir. Sən təsəvvür elə, dəqiq olmağın, dürüst olmağın, sən dürüst olmağın. Belə baxırsan ki, çox sadədir, nə var ki də, yəni burada belə böyük bir şey yoxdur, amma onu eləmək çox çətindir. Sadə və çətindir. Bunları eləsələr bəlkə düzələr. Azərbaycan filmlərində nəyə görə açıq-saçıq səhnələri qəbul etmirik, amma xaricilərdə görəndə normal yanaşırıq. Sırf filmlə bağlı, mən özüm kino sahəsi üzrə o qədər də yəni, təcrübəli o qədər də deyiləm, amma nəinki film, elə teatrda olanda da mən bu yaxınlarda bildirmişdim ki, bəs olmuşdu ki, bura gələn aktyorlar var idi, MAP festivalda olmuşdu, Kiril Serebrenikovun tamaşasında. Bu olmuşdu, Akademik Milli Dram Teatrının səhnəsində baş vermişdi. Biz öz səhnəmizdə yarı çılpaq oynamışdıq, buna görə Akademik Teatrın aktyorları, rejissorları bizə üsyana qalxmışdılar, bizi söhüb təhqir edirdilər. Amma onların öz səhnələrində olan, bizə deyirdilər ki, biz teatr məbəddi, biz məbədi körluyuruq, mundarlayırıq. Amma özləri öz səhnələrində olanda heç nə demədilər. Ona görə demədilər ki, onların naziri baxırdı, Əbülfəz Qarayev, onların direktoru Azərbaşa Neymətov tamaşaya baxırdı və onlar heç bir etiraz bildirmədilərsə, deməli, onlar da bildirməyəcəkdi, deməli, onlar da susacaqdılar. Və niyə bizdə olanda bir verilişdən xüsusilə aqressiya. Ora gəlirəm ki, bizdə ümumiyyətlə nəsə yeni çıxan kimi birinci özümüz baltalayırıq, birinci özümüz başından vururuq ki, məhv olsun, başa düşürsünüz. Burada müəyyən nüanslar var, indi mən onlara gələcəm. Ancaq bir verilişdə uşaq teatrının başrejissoru bildirdi ki, bəs şeydir. Bilirsiniz, bizdə
Uşaq teatrının baş rejissoru bildirdi ki, bilirsiniz, bizdə xaricilər lüt soyunmuş səhnələri o qədər gözəl, o qədər estetik nümayiş elətdirirlər ki, belə adam zövq alır. Amma bizdə belə deyil. Orada da bir müğənni var idi. Düzdür, onun oxuduğu mənim biraz insanlar tərəfindən qəbul edilməyib də. Amma anam bilməsin mənasını oxuyurdu. O qayıt dedi ki, xanım, bunlar bir dənə soyunmaq. Soyunmaqdır da deyir. Bu nətər xarici eləyəndə necə estetik olur da. Bədən-bədən də. Lütsən, siz eramlı lütsən də. Amma ki, ne bilirsiniz, xaricilər elə eləyirlər ki, orada o estetik azaldı. Yəni, belə basıb bağlayır da. Amma orada qayıt deyir ki, xanım, başa düşmürəm. Doğrudan da sual verir ki, xanım, üzr istəyirəm. Yəni, xaricilər nətər soyunurlar ki, yəni, bu paltar çıxartdın, atdın. Bədən-bədəndir də, xaricinin bədənində xüsusi neyronlar, xüsusi ceyrələr, nə bilim, haradansa gəlmiyor. Yox, bu onun təfəkkürü idi, bu cəmiyyətin təfəkkürü idi ki, o baş rejissor dedi ki, xaricilər elə soyunur ki, adam baxmaq istəyir. Soyunmaq soyunmaqdan, yəni, hamı soyunur da, soyunmaq soyunmaq. Niyə qorxursunuz, yəni? Ümumiyyətlə, teatr məkkədə niyə çevirmək istəyirlər, bağlamaq istəyirlər? Ona görə də gəlmir də tamaşaçı. Fransada, Parisdə belə bir teatr var. Orada tamaşaçılar və aktyorlar tamamilə lüt həm izləyirlər, həm də tamaşa oynayırlar. Yəni, sizcə bunun nə vaxtsa Azərbaycanda olması nə qədər realdır və bu kimi tamaşalarda nəyi çatdırmaq istəyirlər cəmiyyət əsasən? Ümumiyyətlə, bizdə aktyorlar buna risk eləmirlər. Adobe bir balaca risk eləyən kimi balta alırlar, üstünə düşdülər. Adını qoydular ki, şeydir, ancaq 18+ teatr adı qoydular. Halbuki bu teatrda o qədər tamaşalar var, o qədər fərqli tamaşalar var ki, birdən 18+ tamaşa olmuşdursa, dərhal onun üstünə düşdülər ki, çünki sənət tərəfindən baxmadılar. Sənət, mən əslində bu qədər o barədə çox danışmaq istəmirəm ki, belə onlar bizi baltaladılar filan, əcəb elədilər, eləsinlər. Yəni, biz onların dediyinə oturub durur və yaxud da onlar nə düşünür deyə, onların xoşuna gəlsin deyə biz tamaşa qurmuruq. Biz ürəyimiz nə istəyir, onu qururuq. Biz özümüz ürəyindən keçən, biz problemi gördüyümüz məsələni qaldırırıq. Yoxsa az drama bizi söyəcək və yaxud da insanlar belə düşünəcək deyə yanaşmır. Bizdə ümumiyyətlə, aktyorlar buna risk eləmir, nəinki tamaşaçı. Yəni, yəqin ki, əsrlər lazımdır. Sizcə Azərbaycanda hər teatrın öz stili olmalıdır? Əlbəttə, hər teatrın öz stili olmalıdır. Elə bu da biz Nalamuxa vurduğu üçün Azərbaycan teatrları başladılar ki, Nalamuxa vurmağa. Ondan sonra belə vəziyyət yarandı. Günə qədər öz gücünə fəaliyyət göstərirsə, öz yerində, müxtəlif məkanlarda kirayə haqqı verərək yaşayıbsa və 6 il hər həftə, demək olar ki, hər həftə tamaşa oynayıbsa, deməli, bunun da haradasa bir yolu var. Bəlkə, bilmirəm, sabah dəyişdi bu yol, biz də Nalamuxa vursaq, onda bu bizim də başımıza gələcək və haqqı olacaq. Əslində, bu müstəqil teatr ənənəsinə adı yaradıb, ilk müstəqil teatrdır və ondan sonra, belə deyim ki, mod düşdü, yəni yaxşı mənada açılmağa başladı teatrlar və bu çox yaxşı hal idi. Sonra başladılar Nalamuxa vurmağa və olmadı. Çox təəssüf. Oldu, təşəkkür edirsiniz. Biz də təşəkkür edirik.